Bruksevin şerbəti nədir və hansı hallarda istifadə olunur? Tərkibi aşağıdakılardan ibarətdir. N-asetil sistein, sürünən kəkliyotu, girdə yarpaq şehçicəyi, miroksilon qətranı, dərman bərğamotu, yəni altey, şirin biyan, qara qarağat, girdə evkalipt, limon və baldan ibarətdir. İstifadə sahəsi və əsas göstərişləri aşağıdakılardan ibarətdir. Yuxarı tənəffüs yollarının yaxşılaşdırılması məqsədilə tövsiyə olunan bioloji fəallığa malik qida əlavəsidir. Hər bir dərman preparatında olduğu kimi Bruksevin şərbətində əks göstərişləri mövcuddur. Video maarifləndirmək məqsədilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov. Kanala abunə olub, videolarımı bəyənib paylaşmaqla mənə böyük dəstək ola bilərsiniz. Əvvəlcədən təşəkkür edirəm.